Avropa İttifaqı Gürcüstanı daim tənqid edir, lakin Ukrayna və Moldovanı tərifləyir. Halbuki orada bir-birinin ardınca telekanallar və partiyalar bağlanır. Bunu Gürcüstanın başnaziri İrakli Qobaxidze bildirib. O, Avropa İttifaqının Gürcüstanın ittifaqa qəbulunun bloklanmasına dair bəyanatını obyektiv hesab etməyib. Halbuki Moldova və Ukrayna müsbət qiymətlər alıb. Ukrayna ve Moldova'da ne media pluralizmi var, ne de siyasi pluralizm. Korrupsiya inkişaf edir. Ciddi problemler mövcuddur. İnstitutlar son dərəcədə zəifləyib. Əsas məsələ obyektivlikdir. Bunu cəmiyyət görmür. Gürcüstanda seçki öncəsi vəziyyət isə gərgin olaraq qalır və sabaha nəzərdə tutulan mitinglər siyasi mübarizəni daha da alovlandıra bilər. 26 oktyabrda keçiriləcək parlament seçkiləri ölkənin gələcək siyasi istiqamətini müəyyən edəcək. Müxalifət qərbin maliyyə dəstəyi ilə hakimiyyətə qarşı ciddi mübarizə aparır. Müxalifət blokları, o cümlədən keçmiş başnazir Georgi Qaxaryanın yaratdığı partiya hökumətə qarşı birləşərək sözdə demokratiya və avro inteqrasiyaya geri dönüşü müdafiə edir. Eyni zamanda müxalifət Gürcüstan hökumətini Rusiyaya meyilli siyasət aparmaqda ittiham edir. Xüsusilə xarici agentlər haqqında qanunun qəbulu, qərbin ölkənin daxili işlərinə müdaxiləsi ilə bağlı narahatlıqları artırıb. Bu qanun müxalifət tərəfindən Rusiya qanunu adlandırılır və ciddi etirazlara səbəb olur. Ölkənin hakim partiyası isə heç bir qütbə yan almadığını, müstəqil siyaset yürüttüğünü deyir. Qərbin Gürcüstanda daxili siyasətə müdaxiləsi əsasən diqqət mərkəzindədir. Gürcüstanın Rusiyaya yaxınlaşması Qərb tərəfindən mənfi qarşılanır və bunun seçkilərin nəticələrinə ciddi təsir göstərəcəyi bildirilir. Politoloqların fikrincə, Qərb Gürcü Arzusu partiyasını zəiflədərək hakimiyyəti dəyişməyə çalışır. Seçkilərin nəticəsi isə Gürcüstanın gələcəkdə hansı blokla, Qərb və ya Rusiya ilə daha sıx əməkdaşlıq edəcəyini müəyyən edəcək.